çıxarmaq, metallurgiya, kimya, mədən çıxarmaq, nüfuz, yeni sənət və kənd təsərrüfatı təyinatı kursları, istehsal və xidmət sahələri üzrə açılmışdır. Yaradılan ən yeni istehsal sahəsi daxili bazarın qorunmasında, xarici varlıq fərqinin qarşısını almasında və ixalın asılılığının azaldılmasında mühüm rol oynamışdır. Yeni fəaliyyətə başlayan müəssisələr əsasən yerli xam mallardan istifadə əsasında öz fəaliyyətlərini qurdular ki, bu da hazır məhsulların qiymətlər istehlakçılığa çatdırılmasına imkan yaradır. Thank you.